mən bir arzu balamdır, nəvəmdir. Nəvə ki, mən bir hacı xanıma, bir yaxın kimi görürəm onların vəziyyətini. Onun həm atası, həm anası xəstədir. Kanalımıza müraciət edən Axtafa rayon Aşağı Kəsmən kənd sakini Arzu Qurbanov revmatoid artrit xəstəliyindən əziyyət çəkir. Arzunun biraz yaşlı övladı var. Arzunun atası asma, anası isə həyəcandan infarkt keçirib. Arzunun qonşusu olan xanım onlara qonum qonşunun baxdığını, maddi gəlirlərinin olmadığını deyir və Arzunun müalicə edilməsini ölkə başçısı İlham Əliyev, vitse prezident Mehriban xanım Əliyevadan və imkanlı şəxslərdən yardım göstərilməsini xahiş edir. Mən bir arzu balamdır, nəvəmdir. Nəvə ki, mən bir hacı xanıma, bir yaxın kimi görürəm onların vəziyyətini. Onun həm atası, həm anası xəstədir. Özü də ailənin tək oğludur, körpəsi var. İş qüvvəsini itirib, 4 il bundan qabaq yaxşı idi. 4 il ərzində bu xəstəliyə düçar olub. Elə də bir xəstəliyə düçar olub ki, har yaparırlar, yazıq anası xəstədir, mən onun yerinə danışıram. Bir hacı xanım kimi danışıram, bir qonşu kimi danışıram. Mən bunların əzablarını görürəm. Heç yerdən bir maddi cəhətdən köməkləri yoxdur. Hansı klinik yaparırlar, hansı balinsiyaya. İnandırım ki, evdə heç neyləri qalmayıb. Hamısını satıblar. Maşınları olub, yaxşı yaşayıblar. İndi dilənçi kökündədir. Oba qonşu əl tutub, pişirdiklərindən gətirir. Belə xəstənin asliyə gərək. Təqayir düşət, pensiyaya düşət. Nə bir dərdinə ələ tapallar. Bakıdan tutmuş Tiflisə'den aparırlar, Axtafa'dan tutmuş Bakıya'dan getirirler. Derdine bir ilaç tapabilirler. Yine de bu yakında apardılar Bakıya, hələ bir diagnoz koydu, artrit, bir köməyi yoktu. Bizim humanitar hökumətimiz var, güzel bir rehberimiz var, biz İlham Əliyev fəxr eləyədik. Güzel xanım, sülməramlı xanım, ölkənin birinci xanımı Mehriban xanımla xahiş edirəm. Bu arzu balama kömək eləsin. Elə bil ki, necə o yaxşılıqlar eləyib, o qədər imkansızlara kömək eləyib. Onun qəlbi çox böyüdü. İnşallah onun faydasından bizə də dəyər inşallah. Allahın köməkliyinə mənim də bu gözəl qonşumun balasına kömək elər. Bu da ayağa durar, balasına bir parça çörək qazanar. Xahiş edirəm, bunu işi ilə bir ciddi məşğul olsunlar.